Salam değerli izleyiciler. Bugün sizinle uğurlu bir investisiya yatırma hakkında danışmak için geldik. 28 May metrosunun hemen yanında təmirsiz mənzil qiymətinə sizə təminli bir mənzil göstərəcək. Bu mənzil 100 kvadrat iki otaqdan ibarətdir və 14-cü mərtəbədə yerləşir. Bu gördüyünüz mənzil hol hissəsidir. Solda bizim şkafımız var və ardıcıl qapıları mən sizə bir göstərəcəm. Bu mənzilin ən özəl tərəfi ondan ibarətdir ki, siz buranı icarəyə də verə bilərsiniz alın. Həm də qiymət baxımından çox sərfəli qiymətdir. Çünki siz bu binada təmirsiz mənzil qiymətlə təmirli mənzil alacaqsınız. Və belə başlayaq. Bu bizim donan otağımızdır. Gəlin sizə göstərim. Qonaq otağımız təmir olunur, aboyları, pərdələri, yerinin parketi, hər bir şey hazırlanıb. Kondisioner xətləri çəkilib, ancaq kondisioner yoxdur. Və burada sizə qeyd edin ki, Panasonic işıq kulçat edirlər də, kulçat ellər olsun, rozetkalar olsun, hamısı artıq çəkilib. Aboyları, rəngləri demək olar ki, uyğunluq var pərdələrdən, işıqlardan. Hər şey yerli yerindədir, lüstruda qaydasındadır, baxın zəhmət olmasa. İkinci otağımız, sağdakı qapı. Mətbəximizdir. Gördüyünüz kimi, mətbəximizdə mətbəx mebeli artıq quraşdırılıb. Burada lüstrumuz var, isitmə sistemləri çəkilib. Mətbəx və qonaq otağı eyni bir eyvana çıxır. Kombisi quraşdırılıb burada, qaz xətləri çəkilib. Eyvan kompleksin həyətinə baxır. O kompleksin digər blokudur. Orada hələ tamamlama işləri gedir. Ancaq bu blok tam hazır və yaşayışa verilmiş blokdur, dəyərli dostlar. İndi gəlin sizə ardıcıl mən digər otaqları göstərim. Mətbəxdən çıxdığımız zaman həmən polun solunda sanüzəlimiz var. Mənzil iki otaq olmasına baxmayaraq, iki sanüzəl nəzərdə tutulur. Və indi sizə mən yataq otağını göstərim. Yataq otağımız çox genişdir. Çox geniş yataq otağıdır. Təqdim edim mən sizə. Yataq otağının lüstur quraşdırılır, kondisioner xətləri çəkilir. Gördüyünüz kimi aboy rəngləri, bütün rəngarəngli uyğunluq var burada. Yataq otağının da sanüzeli var və burada fərq ondan ibarətdir, bir üstünlük də var. Yataq otağında əlavə praşni, yəni paltar yumaq üçün yer nəzərdə tutulub, onların yeri çəkilib. İndi gəlin zəhmət olsun, görsədin izləyicilərimizə. Və gördüyünüz kimi orada su xətləri hissələri çəkilib. Gələcəkdə siz orada paltar yuyan maşını və yaxud əlavə şkaf kimi də istifadə edə biləcəksiniz, qardrob kimi də istifadə edə bilərsiniz. Bu da bizim yataq otağımızın sanüzəlidir. Onu izləyicilərimizə göstərin. Dəyərli izləyicilər, əziz əmlak sevərlər və real əmlakın izləyiciləri. Biz bugün sizə nə möhtəşəm bir mənzil, nə çox bahalı bir mənzil təqdimat etdik. Bugün sizə büdcəmizə uyğun, yeni evlənmiş ailələr üçün münasib olan və yaxud da ki, investisiya amaçlı, kirayə vermək üçün olan bir mənzili təqdim etdik. Bu mənzil sizin üçün gələcək həyatınız üçün uğurlu bir yatırımdır, həm də çox ucuzdur. Mənzilin qiymətini biz qeyd edəcəyik. İnşallah görüşmək diləklə, gələcək uğurlu çəkilişlərdə görüşmək diləklə. Sağ olun, sağlıqla qalın.